Diqlasda martın 26-sında baş verən yanığın bir sıra boşluqları yenə özə çıxartdı. İlk növbədə Azərbaycanda qanunların işləməməsi və məmurların məsuliyyətsizliyi məsələsi bir daha özünü ortaya qoydu. Həm eyni zamanda burada bəzi xüsusiyyətlər də üzə çıxdı ki, Azərbaycan vətəndaşı, Azərbaycan insanı, biznesi, biznesmeni, iş adamı sığorta qanunlarla işləmək istəmir. Yəni, hər kəs belə deyək ki, səhti yanaşır, öz işinə səhti yanaşır. Yəni, belə deyək, Allah ümidin olur və belə faciələr də baş verəndə təbii ki, vətəndaş dövlət qarşı durması yaranır. Amma əslində qalsa, burada mən ədalət naminə deyərdim ki, Diqlasın sahibinin bu yanığında belə deyək, icarədarlar arası qarşısında hər hansı bir öhdəliyinin hansı formada olmasını deyə bilməsəm də, amma indiki məqamda onlara dəymiş zərərin ödənilməsində məsuliyyət daşımırlar. Çünki əvvəlcədən razılaşdırılmış müqavilədə o sahibkarlarla icarədar arasında razılaşdırılmış müqavilədə bu məsələlər də öz həllini tapmalıdır və şərtlər orada öz əksini tapmalıdır. Eyni zamanda sahibkar əgər hər hansı bir işlə məşğul olursa, hər hansı bir əmlaka sahibdirsə, o əmlakını sığortalamalıdır, qarantilamalıdır. Və baş verənlər onu göstərdi ki, binadan başqa orada çalışanların heç biri sığorta etdirmir əmlakını və bu da bir qədər mürəkkəbdir. Çünki açığı sığorta mədəniyyətimiz o qədər inkişaf eləmir. Eyni zamanda sığortaya o qədər bizim inamımız, güvənimiz qalmayıbdır, yoxdur. Bu baxımdan da insanlar bu vasitədən, bu üsuldan istifadə etmək istəmirlər. Ticarət mərkəzi sığortalanmayıbsa, sahibkarların hüquqları necə qorunmalıdır? Burada görürsünüz, bir qədər ciddi bir problem yaranır. Sahibkar özünü sığortalanmalıdır və Azərbaycanda bununla bağlı qanunvericilik bazası var. İcbari sığorta var, sığorta haqqında qanun var və bu qanunlarla tənzimlənir. Əgər sahibkar öz əmlakını və yaxud da işlətdiyi ərazini, mağazanı sığortalamayıbsə, bunun məsuliyyətini, bunun haqqını dövlətdən tələb etməkdə təbii ki, o qədər haqqı qalmır. Dövlətin artıq özündən asılı olur ki, o vətəndaşın dəymiş zərərini ödəsin, o vətəndaşına kömək eləsin və eləməsin. Amma dövlətin burada bir məsuliyyəti var. Çünki bu bina təhvil alınmamışdan qabaq Fövqəladə Hallar Nazirliyi binanın bütün təhlükəsizliklə bağlı hər bir xırda detalını komissiya vasitəsilə təhvil götürür və rəy verir. Eyni zamanda orada ilkin yanığın söndürmə, ilkin yanığından mühafizə, hər hansı bir fəlakətlə bağlı təlimatlandırma işləri aparılmalıdır. Bunlar aparılmış. Deməli, bu sahədə dövlətin günahları bundan ibarətdir. Eyni zamanda bayaq da vurguladığımız kimi bağlanan müqavilələr məsələsində biz aydınlıq gətirə bilmirik ki, o müqavilələr hansı şərtlərlə bağlanır. Və mən əminəm ki, ümumiyyətlə, bu kimi yerlərdə çox pərakəndəlik var, xaos var, özbaşınalıq var. Əksər ticarət obyektlərində, yəni böyük bu kimi ticarət obyektlərində ümumiyyətlə formal olur hər şey. Yəni orada yığılan pullar da, orada belə deyək, sənədləşdirmə işləri də formal xarakter daşıyır. Ancaq belə deyək ki, sahibkarın, yəni o həmin əmlakın, həmin obyekt kimdirsə, o tutaq ki, Diqlas qismində çıxış eləsək, ancaq onun maraqları müdafiə olunur. Və siz də gördünüz ki, ilkin etaplarda bunun sahibinin kim olduğu hələ də məlum deyil və müxtəlif sahibləri çıxdı. Əsas sahibləri hələlik ortada deyil. Bundan başqa, hər hansı bir yetkili də çıxıb bununla bağlı bir rəsmi açıqlama vermir, hər hansı bir mövqeyini ifadə eləmir. Yəni, sanki hər kəs öz məsuliyyətini kənara atır, hər kəs öz məsuliyyətini başqasında axtarmağa çalışır.
Buna da doğru yanaşmaq olmaz. Çünki orada belə də ki, əmlakı dağılan, əmlakı talan olan, əmlakı belə də ki, yanığına məruz qalan insanlar orta sahibkardır, kiçik sahibkardır. Onların gündəlik dolanışığı həmin ticarət obyektindən çıxır. Bu baxımdan da onların böyük itkilərini qarşılamaq üçün dövlət əl uzatmalıdır. Hər halda düşünürəm ki, bu baş verənlər bir belə deyək ki, xəbərdarlıq olmalıdır. Həm dövlət üçün, həm sahibkarlar üçün, həm vətəndaşlar üçün ki, işlərini həmişə dövlətin üzərinə atmasınlar, öz işlərinin müəyyən hissəsində, öz məsuliyyətlərinin müəyyən hissəsində özləri həll eləmiş olsunlar. Yoxsa mən inanmıram ki, dəymiş zərəri Azərbaycan iqtidarı üzərinə götürmüş olsun. Yəni, yenə də vətəndaşlar indiriləcək, get-gələ salınacaq, müxtəlif vədlər veriləcək və ortada da bir şey olmayacaq. Əsas məsələ qanunların işləməsidir, işlək mexanizmdə olmasıdır. Qanunlar mükəmməl ola bilər, amma işləmirsə o qanunun mükəmməlliyinin mənası yoxdur. Bu birinci hal deyil. Bundan qabaq da siz şahidi olduğunuz bir neçə il bundan qabaq o Binəqədi rayonunda çox mərtəbəli mənzil bina yandı və məlum oldu ki, orada da yenə fövqəladə hallarla bağlı çox ciddi qüsurlar var. Bu qüsurlar hələ də belə deyək ki, düzəldilməyibdir. Mingəçevirdə baş verən o elektrik stansiyasında yanığın da ən ciddi siqnal idi. Amma yenə də dərs götürülmədi. Yəni, ümumiyyətlə, bu sahədə özbaşınalıq var, məsuliyyətsizlik var. Vəzifə var, amma məsuliyyət yoxdur. Bax, bu çox ciddi məsələdir. Bu, idarəçilikdə ən böyük qüsurdur. Məsələ insanların yanaşmasındadır. Məsələ vəzifəli şəxslərin o qanuna necə münasibət göstərməsindədir. Məsələ vətəndaşların öz hüquqlarını bilməsi və bu hüquqlar çərçivəsində öz işini qurmasıdır. Yəni, etiraf edək ki, vətəndaşların özləri də başdan soğuk yanaşırlar. Vətəndaşların özləri də qanunlarımıza biganə münasibət göstərlər. Heç kəs öz hüquqlarını bilmək istəmir, öyrənmək istəmir və öyrənib bilmədiyinə görə də tələb edə bilmir. Hər hansı bir vətəndaş öz əmlakını könüllü sürətdə sığorta eləməlidir. Bunu dövlət məcbur eləməli deyil və qanunda da belə bir hal yoxdur. Tutaq ki, işə götürən öz işçisini sığortalamalıdır və sığortalayır. Yəni, amma burada da görürsünüz ki, səhti yanaşmalar olur. Bəzən sığortanın real dəyəri gizlədilir. Bəzən bu sığorta şirkətləri sığortanı ödəməkdən imtina edir. Yəni, belə hallara rast gəlinir və bayaq vurguladığım məqam oydu ki, sığorta institutları bizdə tam formalaşmayıb. Eyni zamanda insanlar sığortaya, sığorta institutlarına o qədər də bel bağlamırlar. Yəni, bu marifləndirmə işi də aparılmalıdır ki, Azərbaycan vətəndaşı, Azərbaycan insanı sığortanın nə dərəcədə əhəmiyyətli olduğunu bilsin. Baş verən yanında ticarət mərkəzinin sahibi kimi bir neçə məlumatı alınır. Sizcə pərdə arxasında nələr baş verir? Bizdə qeyri-rəsmi milyonerlər və milyarderlərin sayı bəlkə də Amerikadan da çoxdur. Amma təəssüflər olsun ki, bu günə qədər bunlar rəsmiləşməyib. Çünki nəyə görə? Çünki o pulların çoxu oğurluqdur, qanunsuz əldə olunan vəsaitdir, çirli yolla əldə olunan vəsaitdir. Eyni zamanda Azərbaycanda uzun illərdir məmurların gəlir deklarasiyası haqqında qanun ilişib qalıb, qəbul olunmuyubdur. Ona görə də heç kəs gəlirinin nədən ibarət olduğunu, o əldə olunan mülklərin hansı vəsaitlə əldə edildiyini göstərmir və heç kəs də bilmir. Eyni zamanda qanunvericiliyə dəyişiklik edildi və həmin dəyişikliyə görə də kimsə öz əmlakını belə deyək ki, açmaqda, aşkar eləməkdə belə deyək ki, məsuliyyətli deyil və borçlu da deyil. Bunlar təbii ki, qeyri-şəffaf idarəçiliyin göstəricisidir. Bugün məmur oliqarxiyası var və belə deyək ki, hər bir iri obyektlərin başında təbii ki, həmin məmurlar dayanır. Birbaşa olmasa da dolayı yolla həmin insanlar, həmin məmurlar birbaşa o biznesi olmasa da dolayı yolla da nəzarətdə edirlər.
Ona görə də bax bu gün Azərbaycanda nə rəqabət mühiti var, nə rəqabət var, nə də bax bu kimi biznes mühiti var. Yenə bəxşi fikirə qayıdıram ki, Azərbaycanda biznesin özü də, yəni işin özü də Allah ümidinə qalıbdır. Bax, bu cür hadisələrdən də heç kəs sığortalanmayıbdır.